Özür istedim benim. Salam, ben Baba Şuralı Ala. Azerbaycan vatandaşıyım. Azerbaycan vatandaşı olarak öz hakkımı, prezidentimden, onun hanımı, Mehriban hanımdan talep edirəm. Burada mənə kimi burada Azerbaycanın anaları, bacıları, hamısı yığılır. Respublika prokurorundan hakkımızı talep edirəm. İllər uzundur, Kavran Əliyev və onun burada idarə etdiyi işçiləri cinayət öz bastır edirlər. Tamam, danışardınız. Hansı şəraitdə tutulub ki, cinayətkar öz bastır edilir? Ona gerek ki, siz əvvəlcədən gerek prokurordan bir nümayəndiyə verirdiniz ki, şəxsən, məsəl üçün, mənim oğlumu hansı şəraitdə tutmuşsunuz, hansı sübutlar əsasında tutmuşsunuz. Bugünləri prokurorluq belə bir iddia edəsiniz ki, mən ittihamçıyam. Mən də sual verirəm, ittihamçı nə deməkdir? Əzəmillah, Allah deyir ki, ittihamçı araşdırma aparmır, ittihamçı cinayət yerinə gəlmir. Prokurorun səlahiyyəti nədir? Otursun stulda, hava günəşlidir, mənə üstü dəyər, üzüm qaralar. Onsu da sizin üzünüz qaradır Azərbaycan xalqının qarşısında. Onsu da sizin qarasınız. Və yaxud ki, deyir ki, şaxtadır, çölə çıxa bilmərəm. Prokurorun nəyə görə araşdırma aparmır? Hər addım başı Azərbaycanda bu dəqiqə, respublikada hər addım başı kamera sistemi var. Düzdür, əgər bir yerdə cinayət varsa, niyə kamera sistemləri yoxdur? Cinayəti sübut edən kameralar niyə üzə çıxarılmır? Oğlunuz mənim mı? Oğlum bəli, Fikrət Zeynalovun növbəti qurbanlarından biridir. Fikrət Zeynalovu respublikada tanımayan yoxdur. Bircə nədirsə respublika prokurorluğu tanımır. Bircə nədirsə respublika prokurorluğu Fikrət Zeynalovun üç saylı. Fikrət Zeynalov kimdir? Siz də gözəl bir əziz jurnalistlər. Fikrət Zeynalov Ramiz Zeynalovun qardaşı. Tanıyırsınız mı? Ramiz Zeynalovu tanıyırıq. Bəli, 72 yaşı var, 29 ildir hakimiyyət sürür. Düzdür mü? Bugünləri fərqi yoxdur. Cənab Prezident, sizə müraciətə gəlmişim. Bəli, bəli. Biz hamımız, bütün analar bu günləri sizə müraciət edirik. Xanıma müraciət edirik. Bilir ki, bu günləri rəhbər qoyduk. Hansısa bir işçi özünü Azərbaycanın sahibi sanır. Oğlunuz hansı maddənə həbs olunub? Əvvəl oğluna qoymuşlar 29-120 ölməcə. Sonra əlimdəki sübut dəlillərə görə 126-ya çevriblər. Güya mənə hörmət ediblər, mənə nəhərmət ediblər. Siz Azərbaycan prokuror, Azərbaycan xalqında heç bir insana hörmət eləmirsiniz. Cavan uşaqları sımsıqa kimi çıxdırırlar. Hakimlər bu günləri araşdırma aparmır. Necə yəni prokuror mənə deyir ki, ittihamçı mənə deyir ki, sən düşmən qapısına gəlmirsən. Mən ittihamçıyam. Deyirəm, sən ittihamçısan. Sən araşdırma apara bilmərsən. Bəs bilmirsən ki, bu uşağın günahı var. Mənə desələr ki, Baba Şuralı Ala dağın başında bir nəfəri öldürdü. Bəli, siz qaça qaça gəlib tutub aparacaqsınız. Bəs dağın başına baxmayacaqsan, orada ölü var ya yox. Məmmədova Xalidə əsgər qızı. Mən öz oğlumdan, mən oğlumun işinə görə şikayətçiyəm. Sumqayıt baş polis idarəsi, Qorat deyil, oradan və məhkəmədən. Bir prokurorluqda. Hansı yəni, maddə ilə tutub oğlunuz? Oğlumu şəriyiblər, özüm görmüşəm kamerada. Onu, kameranı gəlib bozublar, həyətin kamerasını. Oğlumu şəriyiblər, o ən ağır maddə yoxdur. 234-ün külli miqdarı narkobaron. Mənim uşağımı aparıblar saat 12:30-da ora. Orada uşağımı sumka alıblar. Sumka alıblar, bazardan uşağımı yanda göndərib əməliyyatçın sumka alıblar. Sumkaya çeyf açıb sumkanın içində o zizibilləri, nə qədər zizibilləri qoyublar. İndi işin içində görürük, 15 dəqiqəyə saat 17:40-da yazıblar, güya ki tutublar bunlar. Amma 12:30-da aparıblar, ha? Telefon antenləri göstərir. 12:40-dan bunlar 17:55-də işin içində var, 55-də bunlar raport veriblər. 15 dəqiqə, 20 dəqiqə mənim evimdən Boradələ yoldur. 15 dəqiqə bunlar necə onu üçbət ediblər? Həm neçənci ildə baş verir? Bu 21-də, 21 iyunun 8-də. Hazırda yəni içəridədir. Bəli, hazırda 8 il 6 ay iş veriblər uşağa. Heç bir şey araşdırmırlar. Apellyasiyada mən ittiham prokurorluğundan nümayəndəsinə dedim ki, siz mənə sübut göstərin, bir dənə sübut yoxdur. Dedi ki, mənə sübut lazım deyil. Mən o əməliyyatçıya, onu aparan əməliyyatçıya inanıram. O əməliyyatçı ki, mənim evimdən uşağımın kassasını uğurlayıb. O əməliyyatçıya inanır. Bak, burada əl izləri də var. O əməliyyatçıya bu inanır. Mənim evimdən icazəsiz gəliblər. Kassanı uğurayıbsa necə sizə qayıdıb təzdən? Mənim evimdədir. İçindən pulları götürüb. Pulları götürüb. Pulları götürüb gəlmişəm ki, bəli. Əməliyyatçı girib evdə, xanımın 3 kiloluqda yığdığı pulları. 1 manatlar, 70 manata kimi pulu götürüb. Bunu prokurorluğa deyəndə, prokurorluğu deyir ki, mən öz işçimə inanıram. Sənin işçin Allahdır və bu günləri, ay məmurlar, bu günləri siz bizim evlatlarımızı tutmuşsunuz. Bizim evlatlarımızla
Deftat da çiğin çiğine yatır. Nazir de çiğin çiğine yatır. Sizin o tokunulmaz dediğiniz hakim var ha. Hakimler de çiğin çiğine yatır. Bəli. 8 yaşlı evladım ailə münaqişəsi zəminində içkili atası Nadirov Vahid Ağa Əli tərəfindən 13-cü mərtəbədən yerə atılaraq öldürülüb. Ay Allah. Hadisə 2 il bundan əvvəl baş verib. Bax, həmin bu uşaqdan söhbət gedir. 2-ci sinifdə oxuyurdu. Deməli, hadisə gecəsi işi düz başlamayıblar. Cinayət maddəsi 125-ci maddə ilə başlanıb. Lakin həmin gecə 102 Daxili İşlər Nazirliyinin 102 məlumat mərkəzinə şahid tərəfindən məlumat daxil olub ki, atan uşağı pəncərdən aşağıya atdı. Həmin isti məlumat, həmin o şahidin məlumatı isti-isti araşdırılmayıbdı. Bütün isti-izlər araşdırılmayıbdı. Şahid dindirilməyibdi və cinayət işi tamamilə başqa tərəfə, başqa istiqamətə yönəldilib. Həmin gecə 120.1-ci maddə ilə istintaq başlanmalı idi, araşdırmalar getməli idi. Lakin Nizami rayon prokuroru Pərviz İbayev və onun müstəntiqi Elvin Şahmirzəli qərəzli olaraq cinayət işini başqa tərəfə, başqa istiqamətə yönəldərək 120-ci maddədən uzaq bir belə deyə, yönə tərəfə aparıb və işi azdırmaqdan ötürü, 8 yaşlı uşağın qanını yerdə qoymaqdan ötürü bu işi dəfələrlə bağlayıbdı. 125-ci maddə ilə özünü öldürmə həddinə çatdırma ilə açılan hətta cinayət işi dəfələrlə bağlanıb işə tutam qərarı verilir. Ortada bunun səbəbi budur ki, həmin gecə bizim Nizami rayon prokuroru Pərviz İbayev bu işə düz yanaşmayıbdı, onun qərəzli mövqeyidir. Xanım, ailə olanda siz nigahdaydınız bu hadisə baş verəndə. Bəli, bəli. Biz aramızda boşanma söhbəti gedirdi. Bəli. Ekspert rəyi var, aramızda boşanma gedirdi. Boşanma məsələsi həll olunurdu. Mənə gözdağı verməkdən ötürü, mən ömür boyu övladımdan peşman etmək üçün həmin o yola əl atdı və dəfələrlə də məni hədələyib, məni və mənim ailə üzvlərini ölümlə. Xeyr, ölümlə hədələyibdi məni. Kim özbaşdırılır bu işi? Deməli, bu işi Nizami rayon prokuroru və başda baş prokurorluq örtbastır edir. Mən ana 4 dəfə, 5 dəfə bu işi yenidən açdırmışam. Hal-hazırda iş baş prokurorluğun istintaq idarəsində davam edir. Lakin 125-ci maddə ləv olunmur və 120-ci maddəyə tövsüf olunmur. Mən Aslanova Çiçək, Qazaq qızı, yoldaşım Mirzəliyev Bəhruz Kamran oğluna dələduzluq olunub 7 nəfər şəxs tərəfindən. Bəli, bəli. Prokuraturada Elsin Məmmədov ona cinayət işi açılıb 178.32 ilə 3 nəfərə cəlb eləmə verilibdir. O bir nəfəri prokuratura gizlədir, 7 nəfəri paramparça eləyiblər. Mənə deyirlər ki, dəlil sübutun yoxdur. Dəlil bütün sübutları, hər şeyi qoymuşuq. Nazirliklə prokuratura bir də məni intihar həddinə gətirib çıxardırlar. Və 20 yanvarda cənab prezidentimizə məktub ötürmüşəm. Nəzarətdə sözü. Nəzarətdə sözü. Məktubu, yox, məktubu 20 yanvarda Şəhidlər Xiyabanında Orxan adlı şəxs, özünün şəxsi köməkçisi. Verilən məktubları, baxın bu cürə, bu şəkildə, nəzarətdə, dövlətin nəzarətində olan məktubu və Fuad Ələsgərovun şəxsən Kamran müəllimə göndərdiyi qolunu peçatlı məktubu. Elə tutun ki, çəkə bilək. Bəli, bəli. Çəkin. Çəkin. Mən ücretləm, məni o dərəcəyə çatdırdılar ki, mən özümü öldürsəm, bəlkə mənim ürəyim soya. Və bu məktubu mənə deyirlər ki, burada cənab prezidentimizin qolu yoxdur. Cənab prezident. Onun xanımı Mehriban xanım Əliyeva, birinci xanım, sizdən artıq dərəcədə mən öz adımdan, ana kimi sizdən xahiş edirəm. Məni bu məmurların əlindən, bu qapılardan qutarın, xahiş edirəm sizdən. Mən ücə ölürəm, ölürəm, bir də ölürəm. Mən evimi satıb, mənim evimin pulum, mənim siyiblər, qızıllarımı aparıblar. Mən evim indi hal-hazırda kvartrant yaşayıram, özüm Laçın rayonundan məcburi köçkünəm. Yoldaşım şəkər xəstəsidir, yapın üzvüdür. Baxın, yapın üzvüdür. Cənab prezident, sizdən artıq dərəcədə xahiş edirəm. Bizə zülüm eləyirlər, xahiş edirəm, müraciət edirəm sizdən. Bir ana kimi, məni bu bəladan tutarım. Mən əgər üç qurum dərəduzların öhdəsindən gələ bilmir. Üç dəfə mən cənab nazirimizin qəbulunda olmuşam. Səbrabadda, Qəbələdə, bir də Şəmkirdə.
Mən taksi tuturam, gedirəm rayonlara, qəbullara. Tapşırıq verilir, elə o rayonda da qalır. 6 dəfə. Binaya Teyvazovun. 6 dəfə cənab prokurorumuz Kamran Əliyev məni qəbul edib. 2 dəfə Elçin Məmmədov qəbul edib. Demir bu 6 dəfə gəlirsiniz ha, demir hər dəfə ki. Bəs gəlmişdiniz keçən dəfə, yenə niyə gəlmişsiniz? Deyir, maksimum dərəcədə sizə kömək edəcəyim, amma maksimum heç minimum dərəcədə də olmaz. 3 dəfə Fahad Ələsgərovun qəbulunda olmuşam. Yeni Əmrarın qəbullarında olmuşam. Bəli, 4-cü ilə keçibdir ki, mən bacarmıram. Mən indi də işi bağlayıblar, apar topar göndəriblər məhkəməyə. Məhkəmədə də işi danışılıbdır. Tutulan şəxslər biri 4 ay qaldı içəridə, biri 2 ay qaldı içəridə. Hələ də havadarlıq eləyirlər. 20 min Sumqayıt prokuraturası Cəfər Mövsümov rüşvət alıbdır, havadarlıq eləyir. Qalmışıq bu məmurların əlində. Bax, bu qərarı ləvq eləyirlər. Bax, bu qərarı ləvq eləyirlər. 178.32 ilə. Mənə 125 min pul ziyanlığı dəyibdir. Mən özüm onu, özüm şəxsən al-ala almışam. 171.500 qalıbdır. Fuad müəllimin göstərişindən sonra 13 min mənə pul verilibdir. İşim polislərə düşəndən sonra. Bak bu günlerin, bu valideynlerin çoxu narkotik altında həbs olunan analar, evlatları. İndi ben buradan sual verirəm rəhbərliyə. Cənab baş prokuror, cənab nazir Eyvaz, Mülafət Eyvazova sual verirəm. Bunlar hamısı bina evində yaşayan adamlardır. Bunların evində bahçesi yoxdur, nə də qarğa dimdiyində narkotiki atmır bunlar üçün. Həm uşaqlam olaraq uşaqları tutub işgəncə verə-verə deyirsiniz ki, deyin ki, İran vətəndaşı, bax buna da deyiblər, buna da İran vətəndaşından, tanımadığımız İran vətəndaşından alınır. Buradan sual verirəm sizə. O sizin əyərlər, uşaqların bəziləri işgəncəyə dözür, ondan da sonra Azərbaycan xalqından üzr istəyirsiniz, deyirəm bu sözü. Sonra da putulkanı qoyurlar uşaqların qabağına ki, ya boynuna götürəcəksən bu narkotiki, ya da bunun üstündə oturacaqsan. Elə olur, belə olur, bir mənə olur. İndi sual verirəm. Yaxşı sizin dediyiniz, şablon olaraq dediyiniz ki, ya, İran vətəndaşından alıb. O İran vətəndaşı qranitsadan o maddələrlə, o narkotiklər necə keçib? Hörmətli media işçiləri, mən sizdən çox xahiş edirəm. Mən dəfələrlə illərlədir ki, baş prokurora, daxil işlər nazirinə, baş polis idarəsinə, Xətai rayonunda yaşayıram. Xətai rayonun polis idarəsinin rəisinə mən müraciət eləmişəm, şikayətimə baxılmır. Çünki 2014-cü ildə mən şəxsən Mehriban xanımla, cənab prezidentlə görüşmüşəm. Prezident ərizəmin altında peçat da vurub ki, nəzarətdədir. Mənim şəklimi də, mənim məktubumu da hamısını gizlədilər. Sonra, neçə illər sonra mən gəlmişəm. Bakı şəhər, mənim qonşuluğumda da 25 ildir narkotik satan Mirzəyev Mehman Neymət oğlu var. Onu tuturlar, 2 saatdan sonra bıraxırlar. O oğlan söyüş söydüyünə görə başqa bir nəfər tərəfindən bıçaqlandı. Ona görə də mənim oğlumu da tutub apardılar ki, sən niyə demirsən ki, Mehman söyüş söyübdi. Buna görə də mənim oğlumu 2 sutka saxlayıb ölüncə döydülər. Oğlum hal-hazırda intihar etməyə hazırlaşır. Harada doğmuş? Oğlum evdədir hal-hazırda, evdən çölə çıxa bilmir. Svarka eləyirdi, qəbir daşı qoyurdu, qəbir qazırdı. Ancaq ki, fəhlə işlərindən ailəsinə çörək bunu qazanırdı. Mən Müslümova Rəsiqə Asəf qızı, Qaradağ rayonu Loşbəsan qəsəbəsində yaşayıram. Oğlum evlidir, onu təzə köçürmüşəm, 6-7 aydır öz evinə köçürmüşdüm. Oğlumun 2 xəstə uşağı var, iflic uşağı var. Mənim oğlumu elə bil ki, taksi şoförüdür. Ondan, yəni o qədər protv adamlar var. Kimisə zakası ilə bir arvad bir kişidir, gətirib onun üzrə tutulurlar ki, mənim oğlum ki, onlara narkotik satır. Amma mənim oğlum, mən olmasam yaşaya bilməz. Maşın pulusunu da mən ödəyirdim. Ev pulusum hər nəyində, yəni evin mən özüm, ev tikindi də özüm iştirak edirəm, yəni özüm tikirəm. Evin betonundan, yerindən tutmuş, yəni kreşasına kimi vururam. Yəni gəlib harada istəyirsiniz, çəkiş edə bilərsiniz ki, mən bunların hamısını bacarıram. Mənim oğluma, indi bu dəqiqə kürdəxanadadır, onun yaraların qeydi almayıblar. Nə billah elədim, yarası getməyincə məni içəri bıraxmadılar. Vəkil, xeyr, vəkil orada mənə dedik ki, sən ged yat evdə. Hörmətli prezidentimiz deyir, o yaxşı deyir ki, mənimdir. Ona dedizdiriblər güclə. O bəy xanım dedi, indi mənim oğlum tanacaq bundan. Yəni, mən orasını demək istəmirəm, ancaq oğluma tokla, toka veriblər, çox qüvvəli toka veriblər. İşgəncə veriblər. İşgəncə veriblər, dözülməz. İşgəncə harada veriblər? Mənim oğlum banditizmdə.
Mənim oğlum dedi ki, bunu nələri saxlayım. Mənim oğlum mənə dedi ki, ana məni yükləyiblər, məni halım yoxdur, hərəkətim yoxdur. Mən buradan qaçdım, dünyada qaçırdım özlə. Günlərlə getdim, o çıldaxanın qapısında durdum. Məni qoymadılar, yəni içəri qoymurdular. Demin kimə deməliyəm? Mən bir Azərbaycan qadını olaraq bütün hüquq mühafizə orqanlarının yanında dəfələrlə olmuşam, müraciətlər eləmişəm. 3 dəfə Fadil Əsgərovun qəbulunda olmuşam, 2 dəfə Kamran müəllimin qəbulunda olmuşam. Çox sağ olsunlar, yaxşı qarşılayırlar, tapşırıqları verirlər. Nəticə ortada heç nə yoxdur. Bəli, Kamran müəllim nəzarətə qoydurdu, verdi prokurorluğa, prokurorluq sənəti göndərib Suraxanı rayonuna. Elə bunu Suraxanı rayonu götürməli idi, sən elə Suraxanda yatıram da. Suraxanı Dələduz yuvasıdır. Suraxanı rayonunun hakimi 2016'da çıxan qərarı qüvvədə saxlayır. Mən də bunu bilmədən icraçı məndən hər ay 1000 manat pul alırdı ki, banka keçirdirir. Axırıncı ay 2000 pul istəyəndə mən dedim, mənim 2000'im yoxdur. Gedim banka müraciət edeyim, mənə qraf qaçdım. Mən getdim banka müraciət edəndə gətirdi mənə sənət oxudu Sarxan adında problemli şöbənin işçisi. 2016'da qərar çıxıb, 4 dəfə evin hərraca çıxıb, hər hərraçda 40% vurub salıb, 25.000 dollara öz balansında saxlayıb. Mən də ona sual verdim ki, Sarxan müəllim, 25.000 dollar 78 ilə hesablamışsın, yoxsa indiki, dedi indiki məzənliyinə 42.000 manat pul eləyir. Dedim Sarxan müəllim, mənə qrafik açın, qrafik açın. Mən hər ay 300-500 düzüm nəyə çatarsa onu ödeyim. Bunu mən yeməmişəm, yiyəndən də almıyorsam. Bunu da niyə almırlar? Bu işin üstünün açılmamasının səbəbi, qoyun mən sizə dəqiq deyim ki, biləsiniz. Qoy bunu bankın yuxarıda oturanları da bilsin ki, sənin aşağı təbəqədə işləyənləri sizin özünüz alladı. Sizin özünüz alladı. Bankın işçisi gəlib mənim evimin içində mənə hədə qorxu gəlir. Sən bilirsənmi ki, bu bank kimindir? Deyirəm ki, kimindir? Bulondan betər, indi də qırıb için adam yığır. Mən qalmışam küçədə. Yaxşı, banka pul lazım idisa, iyunun 3-ü günü, mənim evimin qapısı qırılan günü, biz evdə olmaya, gəlib mənim qapımı qırıblar, evimin əşyasını aparıblar, biz bu qış uzunluq, əynimizə paltar nədir? Heç nə tapmamışam.